Mən sadəcə prezidentimə müraciət edirəm. Ona görə ki, bu mənim haqqımdır. Əgər mənə həqiqətən də mən universitetdə işləmək haqqım yoxsa, mənə deyilsin və prezidentdən də xahiş edəcəm ki, məni cəbhə bölgəsinə göndərsin. Mən əsgərlərimizlə səngərdə düşmənlə üz-üzə dayanmaq istəyirəm. Mənim kinimi, nifrətim, mən bunlara kinim, nifrətim yoxdur. Bunlar bacarıqsız rəhbərlərdilər. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin sabiq müəllimi Məleykə Məmmədova qanunsuz olaraq 2017-ci ildə işdən çıxarıldığını bildirir. Prezident aparatının humanitar siyasət məsələləri şöbəsinin müdiri Fərəh Əliyeva tərəfindən aldadıldığını iddia edən müəllim, işə bərpa olunmayacağı təqdirdə ölkə başçısından cəbhə bölgəsində xidmətə göndərilməsini xahiş edəcəyini bildirir. Mən 91-ci ildən universitetdə çalışıram, laborantlıqdan dosentliyə qədər yol gəlmişəm, akademiyanın aspiranturiyasını bitirmişəm. Hazırda İncəsənət Universitetinin doktorantıyam. 2017-ci ilin noyabr ayında səhhətimdə problem olub, 2 həftə dalbadal universitetə bülüten vermişəm və sonra görmüşəm ki, auditoriyaya yenə də girə bilmirəm və rektora yanına rəsmi öz hesabıma ərzi ilə yanına getmişəm, müraciət eləmişəm. Rektor isə o ərəfədə mənə icazə verə bilməyəcəyini qeyd eləyib və sonra təklif eləyibdir ki, noyabr ayında seçkim olacaq, növbəti 5 illik seçkim olacaq. Gözlüyüm, seçkidə iştirak eləyim, ondan sonra 2-3 ay işləyəndən sonra ancaq öz hesabıma çıxa bilərəm deyib. Və mən hazırda bu halda auditoriyaya girməyəcəyimi deyəndə isə alternativ variant olaraq, daha məqbul variant olaraq onun nəzərincə ərizə yazıb işdən getməyimi təklif edib və sentyabrda yenidən dönərkən güya məni geri alacağını da vəd elədi. Təbii ki, mən onun öz razılığımla ərizə yazıb işdən getməyə üstünlük vermədim. Çünki bunun altında nəsə bir şeyin dayandığını özüm üçün belə hiss elədim və yazmadım. Düşünərəm dedim və rektorun yanından ayrıldım. Onun üstündən 3 gün keçməmiş noyabr ayında, hansı ki mənə dekabr ayında seçkin olacaqdı demişdi. Noyabr ayının, deyək ki, mən 18-i ya 19-u Fərəx xanımın yanından getmişəm, 23-ü qəzetə elan verilib, noyabrın 23-ü elanla bağlı və heç üstündən bir həftə keçməmiş, heç mənə xəbərdarlıq etmədən, ən azı evimə rəsmi şəkildə məktub göndərilmədən mənim 5 ilim tamam olması ilə bağlı əmr verilib. Və düşünün ki, və mən dedim ki, indiyə qədər sustum, dillənmədim. Mənim vaxtımda, mən orada işlədiyim müddətdə kənardan gələn teatr adamları ki, o müəyyən titullarla gəlirlər, onlara bir ayrıcalıq tanımağınız. Təbii ki, onlar təcrübələrindən öyrənsinlər tələbələr, əgər öyrədənlərin çoxu, yəni barmaqla sayılan müəllimlər var ki, həm sənət adamıdır, həm həqiqətən də, həm də təcrübəli pedaqoqlardır. Dedim, mən bəs şikayət eləyəcəm. Şikayət deyil, sadəcə dövlət başçısına, vitse-prezidenti Mehriban xanıma və eyni zamanda Təhsil Nazirliyinə mətbuat vasitəsilə müraciət eləyəcəm. Əgər səsim eşidilməsə, şəxsən özlərinə dair ayrılıqda məktubla müraciət eləyəcəm. Mənə dedi, buyurun, haqqınızdır, gedin eləyin də. Və belə çox soyuqqanlıqla və bir müəllimin bir həyatını bu şəkildə həll etdilər. Və düşünün, mən yenə də deyirəm ki, mənim suçum nədir ki, mən Şirməmməd Hüseynovun qızı deyiləm, suçum nədir ki, Emin Sabitoğlunun qızı deyiləm. Mən bir kənd təsərrüfatı mütəxəssisinin qızı olmuşam, atam çox gənc dünyasını dəyişib, yetimçiliklə böyümüşəm. Yəni nə mənada, ağlamaq üçün demirəm, mən Qarabağlıyam, torpağım işğal olunub, bunlar da mənim bütün qazandıqlarımı məhv elədilər. Yaşamın bir anlamı varmı? Ona görə də təsəvvür edin, bıçaq sümüyə dirənir, deyir, meymunun boğazına su çıxanda vurub balasını da öldürür. Mən sadəcə prezidentimə müraciət eləyirəm, ona görə ki, bu mənim haqqımdır. Əgər mənə həqiqətən də mən universitetdə işləmək haqqım yoxsa, mənə deyilsin və prezidentdən də xahiş edəcəm ki, məni cəbhə bölgəsinə göndərsin. Mən əsgərlərimizlə səngərdə düşmənlə üz-üzə dayanmaq istəyirəm. Mənim kinimi, nifrətim, mən bunlara kinim, nifrətim yoxdur. Bunlar bacarıqsız rəhbərlərdilər. Mən kinimi, nifrətimi niyə mənasız hər gün bu qədər əsəb yaşayıram? Elə ondansa bilərəm, dəyərli bir işlə məşğulam. Gedib əsgərlərlə səngərdə düşmənə qarşı vuruşaram. Da kinimi də, nifrətimi də düşmənə yönəldərəm və bilərəm ki, bu mənəvi rahatlığım var. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.